Axşamınız xeyir olsun. Göylərdə gəzirsə Şahmar abi. Uğur Avto izləyiciləri, yenə bu günləri Uğur Avto jackpot paylaşır da ilkin ödəniş plus qiymətinə. Mercedes G 4.7 motor. Polnu full, qara-qara salonla, ideal vəziyyətdə. Android monitoruna qədər var idi. Plemaların dördü də işlək vəziyyətdə. Motorda, korobkada heç bir problem yoxdur. Maşının ilkin ödənişi 6500 manat sahibinə çatan puldur. 20 aylıq 1000 manat. İki variant var da, yəni ona görə kimin büdcəsi necədirsə, yəni uyğun olsa o kredi şərtindən razılaşarıq. 36 ay isə 750 manatdan aylığıdır. Dediyim kimi 2008-dir, 4.7 mühərrikdir, polnu fulldur. Maşında vırıq udar qətiyyən yoxdur. Gördüyünüz kimi kosmetiyə ehtiyac yoxdur. Bir dənə maşını ətraflı göstər. Özləri də baxsın diqqətlə. Avtomobilimizin dostlar bütün detalları hamısı öz qaydasında, salon səliqəlidir, Gəmi, cırıqsız, söküksüz. Novastroykadan bir otaqlı mənzil alırsınız elə bir. Bax belə bir avtomobildir, heç bir kosmetik işi yoxdur. Profildən baxırsınız, detallar çiçək kimi, iynə kimi. Qəşəng. Bax belə bir avtomobil. Bu da bunun ön hissəsidir ki, qapılar, abifkalar, dəri salon, oturacaqların elektron tənzimlənməsi və şitdə partaq çartdaq yox, Android monitor və sonda Bu yay, and olsun Allah, bundan bütün rayonları gəzmişəm, şəxsən özüm sürmüşəm. Maşında toçka belə problem yoxdur. Satmışdıq, yiyəsi indi gəlib təcili pul lazımdır, ehtiyacı var. Dedi ki, bunu satın, getsin. İlkin ödəniş 9000 almışdı. Biz isə indi yendirdik 6500 manat ilkin ödənişi. Dediyim kimi 20 ay 1000 manat, 36 ay 750 manatdan. Ünvanımız Razin, Arabilinka, səhifədə əlaqə nömrələri vardı. Kimə maraqlıdırsa özdə GL məndən çox istəyirdilər. Bax elə bu dəqiqə zəng vurun, gəlin salonumuzdadır. Allah xeyrini versin. Amin.